Sosial şəbəkələrdə prezidentin qızı Leyla Əliyevanın bir tədbirdən video görüntüsü yayılıb. Videonu izləyəndən sonra qəti olaraq belə qənaətə gəlmək olur ki, bu xanım adekvat deyil, yəni nəsə qaydasında deyil. Bu məsələ ilə bağlı sosial şəbəkələrdə də müxtəlif yorumlar var. Daha çox insan belə hesab edir ki, xanım Əliyevanın psixi yorğunluğu və ya psixi pozuntuları var. Əslində bu xəbərdə həqiqət payı var. Belə ki, bir neçə vəzifəsi olan, böyük fondların təmsilçisi kimi böyük layihələrin idarə etdiyi deyilən Leyla Əliyevanın gerçəkdən də psixi qüsurları var. Bizə verilən xəbərdə israr edilir ki, Respublikanın baş psixiatrı, yəni 2016-cı ildə İlham Əliyevin Tibb Universitetinə rektor təyin etdiyi Cərar Cərarbəli Leyla xanımla davamlı olaraq müalicə seansları keçir. Amma yalnız onunla da deyil. Belə ki, hakim ailəyə yaxın olan mənbələrin verdiyi xəbərə görə Leyla Əliyeva aşırı bədminlikdən, yəni depressiyadan, onun bacısı Arzu Əliyeva isə aşırı depressiv, aqressivdən əziyyət çəkir və baş psixiatr hər iki bacıya tibbi yardım göstərir. Yeri gəlmişkən Leyla Əliyeva bu günlərdə yazdığı bir şeirlə də siyasi məhbus məsələsinə toxularaq, atasının zaten olmayan hörmətini yerlə bir edərək ədalətsizliyi lənətləyib. Məhbuslar haqqında isə bunları deyib: Yetişəcək zindanda olanların zamanı. Məhəmməd Mirzəli, Made in Azərbaycan.